Hamıya salamlar. Kanalımıza xoş gəldiniz. Bu gün sizlərə günün bürc proqnozunu təqdim edirik. Kanalı abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş izləmələr. Bu gün çətin vəziyyətlə qarşılaşacaqsınız. Çətinliklər və problemlərdən xali olmayan gündür. Amma uğursuz zamanda deyil. Başladığınız işləri tez başa vuracaq, nailiyyətlər əldə edəcəksiniz. Mühüm işləri yarımçıq qoymayın. Yaxın ətrafınızdakı insanlarla dil tapmağa çalışın. Böyük işlərə başlamaq, məsuliyyətli layihəni həyata keçirmək olar. Pərişanlıq, bədbinlik üçün heç bir səbəb yoxdur. İşlərinizi intensivləşdirin. Daşınmaz əmlakla bağlı məsələlərdə kiçik də olsa irəlləyişə nail olmaq mümkündür. Günün ikinci yarısında dəyərli təcrübə və önəmli məlumatlar əldə edə bilərsiniz. Yaşam potensialının səviyyəsi yüksəkdir. Aktiv istirahət, gəzinti və idmanla məşğul olmaq əhvalınızı yaxşılaşdıra bilər. Axşam saatlarında normal istirahət edin. Sevdiyiniz insanı sevindirməyi unutmayın. Üzülməyin. Bir az bədbəxt hiss edə bilərsiniz. Bu hər insanın həyatında olur. Belə düşünün, yemək öz dadını duza borcludur. Ancaq o zaman xoşbəxtliyin dəyərini anlayacaqsınız. Əhvalınızı dəyişmək üçün bəzi ictimai toplantılara qatılın. Kartlarınızı yaxşı oynasanız, bu gün əlavə pul qazanacaqsınız. Yaxınlarınızla mübahisəyə səbəb ola biləcək mübahisəli mövzulardan qaçınmalısınız. Bu gün sevgilinizin sevgisini hiss edəcəksiniz. Çox gözəl gündür. Günün sonunda sizi əsebləşdirəcək lazımsız mübahisələrlə vaxtınız hədar gedə bilər. Ətrafınızdakı insanlardan biri sizdə cüzi təəssüf hissi yarada bilər. Sevdiyiniz insana qıcıqlanmayın. Axşam saatlarını sakit keçirin. Buğa. Bu gün həyatdan tam həzz almağa başlayacaqsınız, diqqətli olun. Əsas məsələni unudaraq ikinci dərəcəli detallara həddən ziyadə fikir verməyin. Çox saylı amma qeyri-ciddi səhfləri istisna edin. Sənədlərlə işləmək, mürəkkəb hesablamalarla məşğul olmaq üçün münasib zaman deyil. Günün ikinci yarısında işgüzar danışıqlar pis keçməyəcək. Nüfuzlu insanlarla ünsiyyət gözlənilən nəticəni verəcək. Yeni tanışlıqlarda özünüzlə bağlı xoş təəssürat yaratmağa çalışın. Boş söhbətlərə, mənasız tartışmalara katılmayın. Çox ciddi güvvəmbük vəsait və vaxt tələb edən işə başlamaq niyyətiniz varsa, yaxşı düşünün. Fəaliyyət prosesini elə qurun ki, kimsə işlərinizə mane olmasın. Praqmat olun, situasiyanı nəzərə alın. Ailə məsələlərində maddi ünsürlərlə bağlı kiçik narahatlıq yarana bilər. Qənaət üçün yollar və variantlar arayın. Axşam saatlarında fiziki işlə məşğul olmayın. Biliklərinizi artırın. Maliyyə məsələləri ilə bağlı mühüm qərarlar qəbul etməyin, anlaşma və ya sövdələşmələri ərtələyin. İş güzər duyumunuz bu gün sizə xilaf çıxa bilər. Yaxınlarınızla əlaqədə olun. Mühüm, təcili xəbər gələ bilər. Bu günə qədər pulunu lüzumsuz yerə səvrənlər bu gündən öz əməllərinə nəzarət edib qənaət etməyə başlamalıdırlar. Qonşu ilə mübahisə etmək sizi alçalda bilər. Əsəbləşməyin. Səmimi münasibətləri qorumağa çalışın. Bir-birinizi daha yaxşı tanımaq və anlamaq üçün sevdiyiniz insanla vaxt keçirməlisiniz. Bu gün işinizdə irəliləyiş görə bilərsiniz. Səyahət sizə yeni yerlər görməyə və vacib insanlarla tanış olmağa imkan verəcək. Əksizlər. Meditasiya və yoga həm mənəvi, həm də fiziki qazanclar üçün faydalı olacaq. İstənilən vaxt pul lazım ola bilər, ona görə də maliyanızı planlaşdırın. Öz problemlərinizi unutmağa çalışaraq başqalarının çətinliklərinin çözülməsinə həddən ziyadə vaxt ayırmayın. Yaxın ətrafınızdakı insanlar sizdən yardım istəyir, kömək diləyirlər. Amma sizdən sui-istifadə etmək yararlanmaq niyyətində olanlar da var. Təcili həllini tələb edən məsələ üçün maliyyə vəsaiti gərəkdir. Aktiv olun, problemin həll yollarını arayın. Sizə yardım edəcək insanı tapa bilərsiniz. Daha təcrübəli və bilikli insanların məsləhətlərinə qulaq asın. Qey ailə üzvləri ilə münasibətlər rəvan və harmonik olmalıdır. Yaxınlarınız sizdən kömək istəyəcəklər. Axşam saatlarını sevdiyiniz insanla keçirin. Günün ikinci yarısında maraqlı tanışlıqlar ola bilər. Ancaq təmaslarda sərvat olun. Mənasız, yaltaq, həyəssiz insanlardan uzaq durun. Gəlirlər və maraqlı işgüzar təkliflər istisnə deyil. İş üçün münasib zamandır. Səfər və ya səyahət uğurlu alınacaq. Şəraitin dəyişməsi emosional durumunuza müsbət təsir edəcək. Mümkün qədər gənayət etməyə başlayın. Bu gün səbriniz məhdud olacaq. Lakin diqqətli olun, çünki sərt və ya qeyri-sabit sözlər ətrafınızdakı insanları incidə bilər. Bu gün ailənin kiçik üzvləri ilə parka və ya ticarət mərkəzinə gedə bilərsiniz. Bu gün qızıl güllər daha qırmızı, bənövşəklər daha mavi görünəcək, çünki sevgi məsliyi sizə sevinc gətirir. Sizin yaxşı keyfiyyətləriniz bu gün evdə müzakirə oluna bilər. Xərçəng iş arasında dincəlməyə çalışın. Get yatmayın, müsbət təmayüllərin təsiri artır. Başladığınız işlərdə və layihədə uğura nail ola bilərsiniz. Bədxah və rəqiblərinizin arasında bir neçəsi irəlləyişinizi görərək susmağa, passivliyə üstünlük verirlər. İndiyədək sizdən uzaq duran şəxslər tərəfdaşlıq və əməkdaşlıq təklif edirlər. Yaşam enerjinizin səviyyəsi yüksək olacaq. Özünüzü mütəxəssis və ya başqalarına rəhbərlik etməyi bacaran insan kimi tanıdın. Yaxın ətrafınızdakı insanların tənqidinə adekvat reaksiya verin. Diqqətə və etirafa ehtiyacınız var. Ailə üzvlərinizdən və ya yaxınlarınızdan birinə kimsə təzyiq göstərməyə çalışarsa, mütləq şəkildə bunun qarşısını alın. Hissiyata qapılmayın, sentimental olmayın. Axşam saatlarında iştahınız artsa da çox yeməyin. İşgüzar danışıqları və görüşləri günün ilk yarısında başa vurun. Günün ikinci yarısında müstəqil şəkildə tək başına çalışın. Diqqətli olun, acı yanlışlıqlara yol verməyin. Axşam saatları fiziki təlimlər və idmanla məşğul ola bilərsiniz. Yaxın ətrafınızdakı insanların rəğbətini qazanmağa çalışın. İş adamları bu gün pullarını təhlükəsiz yerdə saxlamaqaldırlar, çünki oğurluq ehtimalı var. Bu gün evdə həssas məsələləri həll etmək üçün zəka və təsir imkanlarınızdan istifadə etməlisiniz. Sevdikləri ilə kiçik bir tətilə gedənlər unudulmaz bir dövr yaşayacaqlar. Bu gecə partnyorunuzla vaxt keçirərkən onunla daha çox vaxt keçirməyin nə qədər vacib olduğunu anlayacaqsınız. Evlilik heç vaxt bu qədər gözəl olmamışdı. Əgər siz onlara dəstək olsanız, övladlarınız uğur qazana bilərlər. Şiir Həttindən artıq yeməkdən çəkinin və fit qalmaq üçün mütəmadi olaraq sağlamlıq klubuna baş çəkin. Bu gün pulunuzu təhlükəsiz yerdə saxlayın. Şəxsi cəbhənizdə sizi və bütün ailənizi sevindirəcək mühim bir inkişaf olacaq. Yeni biliklər və məlumatlar əldə etmək üçün münasib zamandır. Nikbin olun. Təcrübənizi artırın. Maliyyə məsələlərinin çözülməsində ehtiyatlı olun. Gerekli informasiyanın olmaması itkilər və ya zərərə səbəb ola bilər. Avanturalara qatılmayın. Şəxsi münasibətlərdə maraqlarınızı nəyin bahasına olursa olsun təmin etməyə çalışmayın. Axşam saatlarını istirahətə, sevdiyiniz insanla ünsiyyətə həsr edin. Rasionunuza fikir verin. Sevgilinizlə münasibətiniz yaxşı deyil, işdə işte münaqişələrə yol verməməyə çalışın. Hətta entelektual münaqişəyə qarşı durma belə işdə rəhbərliklə həmkarlarla münasibətləri qorlaya bilər. İşgüzar danışıqlara yeni sifarişin müzakirəsinə tək yollanmayın. Yanınızda sizinlə həmfikir insan olarsa, mövqelərinizi daha səbatlı, daha asan müdafiə edə bilərsiniz. Günün ikinci yarısında maliyyə itkiləri, planlaşdırılmamış itkilər istisna deyil. Yaxınlarınızla təmaslarda səmimi, həssas olun. Fikirlərinizi gizlətməyin, amma qabalıq da etməyin. Önemli vədlər verməyin. Onları yerinə yetirmək düşündüyünüzdən də çətin olacaq. Hətta qiymətli hədiyyələriniz də bu gün işə yaramayacaq. Problemlərə qarşı cəld hərəkət etmək bacarığınız var. Bu gün içinizdə olan stresslə əslində heç bir səbəb olmadan partnyorunuzla dava edə bilərsiniz. Tanımadığınız biri ilə görüşmək sizə yaxşı təcrübələr bəxş edə bilər. Göz. Talidən aslı olmayın, sağlamlığınızı yaxşılaşdırmağa çalışın, çünki bəxt tənbəl ilahədir. Siz onun üçün zaman xərcləməsəniz, o da geri çəkilə bilər. Peşəkar fəaliyyət baxımından uğurlu gündür. İşlərinizdə irəliləmək, çoxdan ki rəqibi geridə qoymaq şanslarınız var, yeni işə, layihəyə başlamaq olar. Gəlir mənbələrinin sayını artırmağa çalışın. Yaxın ətrafınızdakı insanlarla ünsiyyət xeyli emosiya və qüvvə tələb edəcək. İctimai həyatda vaxt alacaq. Daşınmaz əmlak anlaşmaları və ya maliyyə məsələləri ilə bağlı hüquqi prosedur gəlir vəd edir. Populyarlığınız artacaq. Ailə həyatında təmaslarda soyuq qanlılığı ifratda çatdırmayın. Emosiyalarınıza nəzarət edin, amma laqeyd insan təsiri bağışlamayın. Çağırış və ya istək yoxdursa, yardıma qaçmayın. Axşam saatlarında stressdən qurtulun. Günün ikinci yarısında maliyyə fonu daha yaxşı olacaq. Artıq unutmağa başladığınız borcu qaytaracaqlar. Axşam saatlarında yeni münasibətlərə başlamaq olar. İntuisiyanız it olsun, ilk dəfə gördüyünüz insanın kimliyini az sonra anlamağa çalışın. Səfərlər pis alınmayacaq. Gəzintiyə də çıxa bilərsiniz. Gündəlik həyata və əyləncəyə çox vaxt və pul xərcləmək meylinizi idarə etməyə çalışın. Ailə üzvləri bu gün çox tələbkar olacaqlar. Çalışın sevgidən həzz alasınız. Bu gün siz boş vaxtınızdan istifadə edib keçmişdə yerinə yetirmədiyiniz işləri tamamlamamağa çalışacaqsınız. Həyat yoldaşınız həqiqətən sizin qoruyucu mələyənizdir. Bu gün həvəslə olmağınız işdə işte həmkarlarınızı heyran edə bilər. Tərəzi. Nifrətinizi öldürmək üçün harmonik mühit yaradın. Sadə, rahat bir gündür. Maraqlı təsadüflər və uğurlu hadisələr yaşanacaq. Gerekli istiqamətdə hərəkət edin. Belə də yolunuzda sədlər və maneələr yaranmayacaq. Yaxın ətrafınızdakı insanların öhdəsindən gələ bilmədikləri işləri başa vura bilərsiniz. Ən yaxşı peşəkar bacarıqlarınızı və məhziyyətlərinizi karyeranıza təsir edə biləcək insanlara nümayiş etdirin. İrəliləyişdə fasilələrə yol verməyin. Ötkəm mübariz olun. İnşafcın qarşınızdakı səddləri və maneələri sürətlə dəf edin. Amma ətrafınızdakı insanların maraqlarını da unutmayın. Mənasız mübahisələrə və boş söhbətlərə qatılmayın. Yaxınlarınızla münasibətlərdə qəfil problemlər yaranacaq. Səbəb ağlınıza belə gətirmədiyiniz məsələlərdir. Ailədə bütün işlərə rəhbərlik etmək istəyiniz münaqişə yaradacaq. Günün ikinci yarısında anlaşma və sövdələşmələri müzakirə etmək, müqabilə imzalamaq olar. Emosional fon əlverişlidir. Nikbin və aktiv olun. Pozitiv emosiyalarınızı ətrafınızdakı insanlarla paylaşın. Bu günədək sizə diqqət yetirməyə insanlar indiyönsiyətə, təmaslara can atırlar. Çünki sevgi nifrətdən güclüdür və bədəninizə ölümcül təsir göstərir. Unutmayın ki, şərh xeyirdən tez qalib gəlir. Bu gün torpağa və ya hər hansı əmlakə investisiya qoymaq sizin üçün ölümcül ola bilər. Mümkün qədər belə qərarlar verməkdən çəkinin. Sizin zarafatçıl təbiətiniz ətrafınızdakı mühiti işıqlandırır. Səyahət sizə yeni yerlər görməyə və vacib insanlarla tanış olmağa imkan verəcək. Həyat yoldaşınız bu gün sizi ən xoşbəxt etmək üçün çox çalışacaq. Dostlarınızla zarafatlaşarkən sərhədləri aşmamaqdan çəkinin, çünki bu dostluğunuzu poza bilər. Əqrəb. Sağlamlığınız və enerjinizə qənaət verdişləri uzun bir səfərə çıxmağı planlaşdırdığınız zaman sizə çox fayda verəcək. Şəxsi münasibətləri həllini tələb edən məsələlərdən üstün tutmayın. Sakit və soyuqqanlı olun. Yaradıcılıq enerjiniz çoxdur. Uzaq yola çıxmaq olar. Kommersiya fəaliyyəti ilə məşğulsunuzsa, yeni sifarişi qəbul edin köhnə tanışlar və bir zamanlar tərəfdaşlıq etdiyiniz insanlarla əlaqələri bərpa etmək vaxtıdır. Təmaslara bir daha nəzər salın. Axşam saatlarında səhhətinizin qeydinə qalın. Axşam saatlarında normal istirahət edin. Gərgin iş qrafikinə baxmayaraq yorğunluğun övtdəsindən asanlıqla gələ biləcəksiniz. Bu gün valideynlərinizin sağlamlığı üçün çoxlu pul xərcləməli ola bilərsiniz. Ancaq bu maddi durumunuzu pisləşdirsə də əlaqələri gücləndirəcək. Qohumlar sizə kömək əlini uzatmağa hazır olacaqlar. Gün uğursuz alına bilər. Problem situasiyada və ya hadisələrin inkişaf mərcasında yox, gözləntilərinizlə bağlıdır. Gözləntiləriniz isə çox yüksək, duruma və perspektivlərə adekvat deyil. Bütün gözləntilərin dərhal həyata keçməməsi ehtimalı ilə razılaşın. Belə də rahatlaşacaqsınız. Günün ikinci yarısında məqsədə doğru düşünülmüş şəkildə addımdan irəliləyin. Təhribatlara uymayın. Hər addım yaxşı götür-qoy ediləndən sonra atılmalıdır. Şəxsi münasibətlərdə ehtiyatlı olun. Axşam saatlarında alış-verişə çıxmaq, çoxdan almaq istədiyiniz əşyaları almaq olar. Bəzi ev işlərini ərtələyərək maraqlandığınız məsələ ilə məşğul olmaq olar. Pozitiv emosiyalara ehtiyacınız var. Bu gün boş vaxtınız olacaq və ondan meditasiya etmək üçün istifadə edə bilərsiniz. O oh, xatan. Havada qalalar tikməklə vaxtınızı itirməyin, xəyal qurmayın, yəni. Bunun əvəzinə mənalı işlərə sərf etmək üçün enerjinizə qənaət edin. Bu gün pulun əhəmiyyətini və lazımsız xərclərin gələcəyinizə necə mənfi təsir göstərə biləcəyini başa düşəcəksiniz. Geniş miqyaslı və önəmli işlərə başlamaq üçün əlverişli zamandır. Diskli düşünülməmiş addımlar atmayın. Maliyyə məsələlərində tələsikliyə yol verməyin. Yaradıcı enerjinizin səviyyəsi yüksəkdir. Maraqlı macəralar sizi gözləyir. Sevdiyiniz insanlarla təmaslarda alicənab olun. Münasibətləri ideallaşdırmağa çalışmayın. Yaxın ətrafınızdakı insanlardan biri azadlıq və müstəqillik istəyəcək. Mükəmməl insanın olmadığını anlayın. Axşam saatlarında istirahət edin. Uşaqlar və ailə günün diqqət mərkəzindədir. Qarışıq, ciddiyyətli gündür. Uğurlar və nailiyyətlər olacaq. Amma nə isə sizi narahat edir. Naziq buz üzərində gəzdiyiniz az sonra hansısa pis hadisənin baş verəcəyi gözləntisi sizdə ciddi nigaranlıq, narahatlıq yaradır. Hisslərinizin əsiri olmayın. İşlərin real durumu o qədər də pis deyil. Problem uğursuz emosional fondadır. Günün ikinci yarısında sakit olun, sınanmış metodlardan vaz keçməyin. Əhvalınızı korlamayın. Meditasiya və yoga ilə məşğul olmaq mümkündür. Spa prosedurlar və idman da pis deyil. Axşam saatlarında alış-verişə çıxmaq olar. Dostlarla ünsiyyətə vaxt ayırmağı unutmayın. Bu gün sevgilinizin sizi nə qədər sevdiyini anlayacaqsınız. Bu gün gözəl həyat yoldaşınızın hərarəti ilə özünüzü şahzadə kimi hiss edəcəksiniz. Müsbət düşüncə həyatı dəyişdirir. Oğlaq. Ən böyük arzunuz gerçəkləşəcək. Ancaq həyecanınızı nəzarətdə saxlayın, çünki həddən artıq xoşbəxtlik bəzi problemlərə səbəb ola bilər. Əlavə pulunuzu gələcəkdə sizə geri qaytarılacağını vəd edəcək təhlükəsiz yerə qoyun. Sakit, rəvan gündür. İşlərinizlə münasibətlərinizdə köklü dəyişikliklər olmayacaq. Peşəkar fəaliyyətlə bağlı planları reallaşdırmaq, başladığınız işləri bitirmək şansları var. Bu gün özünü hamidan üstün tutan insanla qarşılaşacaqsınız. Nailiyyətləri ilə qürrələnən, təşəxxüslü davranan insanlarla təmaslarda ehtiyatlı olun. Onların təsiri altına düşməyin. Belələri sizi qıcıqlandırsa da sərvaq davranın. Sevdiyiniz insanla təmaslarda sentimentalıq olacaq nəzərdə tutulmamış səfər olacaq. Hadisələrin axarı qərarlarınıza təsir edəcək. Əvvəlcədən planlaşdırdığınız işlərdə dəyişiklikləri gündəmə gətirəcək. Axşam saatlarında evdən kənarda istirahət etsəniz pis deyil. Günün ikinci yarısında sər vaxt detallara və xırdalıqlara diqqətli olun. Məqsədə doğru sınanmış, etibarlı yollarla gedin. Kənar yollara çıxaraq eksperimentlər keçirməyin. Şəxsi münasibətlərdə müsbət təmayüllərin təsiri artır. Situasiyadan yararlanaraq rəhbət bəslədiyiniz insanla təmasları bərpa edin. Romantik xatirələr gününüzü dolduracaq. Sıx iş qrafikiniz arasında vacib işlərlə məşğul olun. Bu gün mütləq özünüzə vaxt ayıracaqsınız. Ancaq bu vaxtı tək başınıza dəyərləndirməyin. Bu gün anlayacaqsınız ki, evliliyinizlə bağlı verilən bütün andlar doğrudur. Həyat yoldaşınız sizin ruh yoldaşınızdır. Həyatda elə anlar olur ki, həqiqətən xoşbəxt və razı qalırsan. Dolta. Bu günün əyləncələrini, idman fəaliyyətləri və açıq hava fəaliyyətləri əhatə etməlidir. Bir yaxının köməyi ilə pul qazanma qabiliyyətinə sahib ola bilərsiniz. Sizə lazım olan tək şey özünüzə inammaqdır. Dostlarınız vasitəsilə də mühüm əlaqələr quracaqsınız. İnatkar, qətiyyətli olun. Peşəkar fəaliyyət səviyyəsində və şəxsi münasibətlər sahəsində irəlləyişə nail ola bilərsiniz. Mürəkkəb tapşırıqlar və çətin məsələlərin öhdəsindən gəlməyə çalışın. Yaşanan hadisələrlə formalaşmış situasiyanın əsas səbəblərini, məzmununu anlamağa can atın. Yaxın ətrafınızdakı insanların görə bilmədikləri qanuna uyğunluqları sezin. Yaxın ətrafınızdakı insanlarla birgə fəaliyyət üçün əlverişli zamandır. Problemlərlə qarşılaşmış şəxsə yardım edin. Daha təcrübəli tərəfdaşın məsləhətlərini qulaq ardına vurmayın. Dəyər verdiyiniz insanın nöqsanlarına dözümlü yanaşın. Kəskin iradələr və sərt tənqidlər münasibətləri korlaya bilər. Qarşılıqlı anlaşmaya ciddi zərurət var. Axşam saatlarında gəzintiyə çıxın. Günün ikinci yarısı əmlak və maliyyə ilə bağlı problemlərin həlli üçün əlverişlidir. Ən çətin ixtilafları çözməyə səy göstərin. Yaxınlarınızla münasibətləri rəvan etməyə can atın. Ailə üzvlərindən birinin istəklərini qulaq ardına vurmayın. Başqalarının zəifliklərini güzəştli yanaşma mənasız mübahisə və ihtilafların qarşısını ala bilər. Romantik qarşılaşma sizi xoşbəxt edəcək. Bu gün boş vaxtınız olarsa, köhnə dostlarınızla görüşün. Həyat yoldaşınız heç vaxt indiki qədər ürəyə açıq olmayıb. Həyatınızı yalnız özünüzə uyğun yönləndirə bilərsiniz. O zaman doğru düşüncələr və doğru insanlarla tanış olacaqsınız. Balıq. Bu gün ən böyük arzunuz gerçəkləşəcək. Ancaq həyecanınızı nəzarətdə saxlayın, çünki həddən artıq xoşbəxtlik bəzi problemlərə səbəb ola bilər. Kimsəyə imkan verməyin ki, sizi yanıltsın, aldatsın. Sağlam məntiqə əsaslanın. Təxribatlara uymayın, manipulyasiya qurbanı olmayın. İşgüzar danışıqlar və müzakirələr üçün münasib zamandır. Mövqelərinizi səbatlı şəkildə müdafiə edin, qarşı tərəfin qarşısına arqumentlər qoyun, günün ilk yarısında etibarən istirahət və ya əyləncə fikrinə düşməyin. Alış-veriş zamanı da deyil. Əlavə xərclərə əsla lüzum yoxdur. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün real addımlar atın, hədəfləri müəyyənləşdirin. Əhvalınızdakı durum şəxsi münasibətlərə də təsir edəcək. Yaxınlarınızın nazını çəkin, onlarla qayğıkeççəsinə davranın. Axşam saatlarını sevdiyiniz insana həsr edin. Rasiyonda ehtiyatlı olun. Yağlı və zərərli tağamlara üstünlük verməyin. Günün ikinci yarısı səfər və ya səyahət üçün sərfəlidir. Yalnız əyləncə və istirahət barədə düşünməyin. Yeganə ciddi problem ailə üzvləri və ətrafınızdakı insanlarla xoş münasibətləri qorumaqdır. Buna nail olmasanız, təşvişə düşməyin. Sizdə emosional diskomfort yaradan şəxslərlə təmasları minimuma endirin. Bu gün əvvəlki borclarınızı hələ qaytarmamış qohumlarınıza borc verməkdən çəkinin. Ehtirasınızı idarə edin, bu sevgi münasibətinizə təhlükə yarada bilər. Bu gün sevdiyiniz işlərlə məşğul olun. Vaxtınız az olsa da rahatlığınızı, istirahətinizi də düşünün. Alışverişlə bağlı həyat yoldaşınıza əsbi ola bilərsiniz. Bu gün başa düşəcəksiniz ki, sevdikləriniz sizin daimi xoşbəxtlik və sevinç mənbəyinizdir. Videonu bəyənməy, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.